Acətin görüm ora. Ala deyən, ala deyən, ala qoy işimi qutarım da ala. Mənim əlimdən qaçmaq mümkün deyil. Heç bax yarım çıxış görmürsən. Butulkan da qaldı orada suyuna. Nə olub ara? Ala deyən zəb okumu bağlayıb olmasa şalvarım çıxır. Bu boyda hazır gətdi yer tapamadı. Mən oram sən ecirdən. Mən bilirəm ki mənim sonum dörd divardır. Hindidən gəlir. Kəs. Heç bax. Şuradan yorum, şuradan yorum onu, şuradan. Nə var? Şuradan. Nədir nələr? Qandaldır, nədir ki? Mən bundan görməmişəm. Dəmir görməmişəm, mənə dəmirlə gətirsin. Bağlamışsın. Şimdi dənən görüm. Özün danışacaqsan, yoxsa səni danışdıracaq? Mən, nə vasitələ, mən ömrü boyu danışmışam, danışacağım da. Mənim ağzımı heç kim yuma bilməz. Başa düşdün? Belə ki, söyünmüşəm, döyünmüşəm, əcəb eləmişəm. Mən! 30 ilin adam vuranıyam. Mən nervin adamam. Nə danışsan anasın? Peşman mı deyirsən? Aha. Nə peşman ala? Mən 16 yaşında biləndə ki, mən anadan olanda mamaça mənə çillə vurub. O mamaçanı mən vilikanın dalı ilə deşiyi deşirəmişəm. Döndərmişəm o burcu dünyaya. Başa düşdün? Olamaz. Hə. Sənə içəridə hər şey başa salacaq. Ana nə içəri ala? Mən içəri üçün doğulmuşam. Gəl, gəl, gəl. Bak, hər şey orada başa salacaq. Mənə soğun içəri. Başa düşdün? 30 ilə 40 ilə 5 ilə mən qoyuramışam. Gəl, gəl, gəl. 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 Gəl, g